Bugün keçirik məçul növü. Məçul növü ümumiyyətlə nə deməkdir? Azərbaycan dilində bildiyimiz kimi hərəkəti görən şəxs cümlədə məlumdursa, o məçuldur. Yəni, əksinə üzr istəyirəm. Hərəkəti görən şəxs məlumdursa, bu active voice məlum növdür. Hərəkəti görən şəxs yoxdursa, bu məçul növ passive voice-dir. Məsələn, mən məktubu yazdım. Burada məlumdur, yazan mənəm. Amma məktub yazıldı. Bu artıq məçuldur. Çünki məktub yazıldı. Görən şəxs yoxdur. İngiliz dilində passive voice bilmək üçün zamanların quruluşlarını əzbər bilmək lazımdır. Biz də zamanları keçdik. Present simple. İndiki sadə zamanın quruluşu necədir? Subject plus verb. Yəni sadə fiil ya da fiilin sonunda s şəkilçisi. Niyə görə biz bilməliyik quruluşları? Çünki bizə verilən cümləni məhçul növə çevirəndə biz orada zamanı dəyişə bilmərik. Verilən cümlənin zamanı hansı zamandırsa, məhçulda o zamanın quruluşu olmalıdır. İndiki sadə zamanın məhçul quruluşu necə olur? To be-nin formalarından biri am, is, are, plus participle to ya da idili fiil. Məhçul növdə fiil ümumiyyətlə qaydalıdırsa idi, qəbul etməlidir mütləq, qaydasızdırsa kökündən dəyişməlidir. Və kökündən dəyişən fiillərində üçüncü forması istifadə olunur məhçulda. Wake, oyanmaq, work, oyandı, keçmiş. Waken, üçüncü forması istifadə olunur. Belə. İndi verilən cümləni çevirək məhçula. Bizə yəni dört növ məhçul növ testləri düşə bilər. Birincisi, nəqli cümlələrin çevrilməsi. İkincisi, sual cümlələrin çevrilməsi. Üçüncüsü, 4-5 cümlə verir. Deyir ki, bunlardan hansılar məhçuldur. Onları bilmək üçün biz ipucuları bilməliyik. Və dördüncüsü isə 4-5 cümlə verir. Yenə deyir ki, hansı cümlələri məhçula çevirə bilərik. Which sentence can be changed into passive voice? Şərt belə olur. Biz indi birinci nəqli cümlələrin çevrilməsini keçirik. Yəni, adı cümlə verir. She sends us a letter every week. O hər həftə bizə məktub göndərir. Verilən cümləni məhçula çevirdiyimiz zaman birinci şərt cümlənin öz mübtədası düşür. Yəni, she desə mübtəda yerində artıq məhçul cümlə she ilə başlaya bilməz. Sonra ikinci şərt nədir? Fiildən sonraki tamamlıq keçir fiildən əvvələ mübtəda yerinə. Əsas şərt budur. Tamamlıq nədir burada? As, bizi, bizə. Əgər tamamlıq obyektə vəziyidirsə, biz onu mübtəda yerinə qoyanda şəxs əvəziyinə çevrilməlidir. Çünki mübtəda yerində yalnız hansı əvəziyə olur şəxs? As, bizi, bizədirsə, şəxs forması nədir? Biz, we. Send, sonra cümlənin xəbərinə baxmalıyım. Xəbər hansı zamandır? Sadə fiildirsə, send. Olur indiki sadə zaman. İndiki sadə zaman məhçulu necə düzəlir? Əmizardan biri və yanında da participle to formasında fiil. We are, send, send, send. Üçüncü forması senddir. Send, cümlənin ardında olduğu kim olur? A letter. Düşən mübtədanı, şiini har atmalıyıq? By, sözünü ilə birlikdə cümlənin sonuna. Bəs niyə biz by she demədik? Çünki she şəxsdir. Şəxs sonda ortada olmur, axı mübtəda yerində olur. Mübtəda əgər şəxsə vəziyidirsə, biz onu by ilə cümlənin sonuna atan da obyekt formasına çevrilir. Çünki by nədir? Söz önüdür. Söz önüdən də sonra deməli, əvəziyin obyekt forması işlənir. She, her olur. Yəni, burada deyir ki, o bizə məktubu göndərir hər həftə. Amma məhçul formasına deyir ki, bizə hər həftə məktub göndərilir tərəfindən. Belə. Uşaqlar, cümlədə 2 dənə tamamlıq var əslində. A letter, bir də as. Biz, yəni bizə əgər açıq sual düşsə, açıq sual kimi, hər iki tamamlığın mübtəda yerini çevrilmiş formasını seçməliyik. İndi a letter-ı çevirək mübtəda yerinə. Nə edirdik məhçula çevirəndə? İş mübtəda şey düşür, tamamlıq fiildən əvvələ mübtəda yerinə keçir. A letter. İndiki sadə zamanın məhçulu əmizar plus participle to-ydu. Təkdə dediyi is. Sendin üçüncü forması send to us. Şeyini də atdıq bayının sonra. By her, onun tərəfindən. İndi bir söz deyim. Başat deyil ki, bu by her olmasa da verilən cümlə doğrudur. Yəni, deyir, bir cümlə verir, məhçula çevir deyir. Cümlənin sonunda biz o by-lı birləşməni görməsək də olar. Səhvli, səhv deyil bu. Şərt odur ki, bax, biz o baya diqqət edək. Şərt odur ki, yəni, məsələn, bax, bunu verməsəkdir ki, we are sent a letter her, bu səhvdir. O, mübtədanı cümlənin sonunda gördüysə, mütləq qabağında bay olmalıdır. Baylara diqqət edək. Belə.
İndi heç burada demədiniz ki, bəs verilən cümlədə burada görürsünüz she sends us a letter. Görürsünüz to yoxdur sentdən sonra. Amma mən burada məçula çevirəndə sentdən sonra to işlətdim. Niyə işlətdim? Çünki bəzi təsir... Əsas köməkçi fail zadmaz söhbət edilməli. Başa düşmədim, inan bu sualını. Əsas köməkçi fail nəsə buna görədir? Yox. Bəzi təsirli feillər var ki, bu feillərdən sonra canlı tamamlıq, sonra cansız gələndə, yəni bu məhçulluğa adiyyatı yoxdur bu hissəsində. Bunu da deyirəm. Bu zaman heç bir sözün olmur. Amma birinci cansız, əsas da bu feillərdir. Send-di, give-di, send göndərmək, give vermək, show göstərmək, kənd uzatmaq. Bunlardan sonra canlı, sonra cansız olanda heç bir sözün olmur. Amma cansız tamamlıq, sonra canlı gələndə, canlının qabanda to olmalıdır. Bir də ki, bu fiillər əgər məçhul növdədirsə, yəni qabağında to be-nin formaları varsa, to be sent, to be shown, to be handed, to be given, onda məçhul, bu məçhul xəbərlərdən sonra əgər canlı isim yazılıq gəlirsə, mütləq to olmalıdır. Verilən cümlədə to olmasa belə. Məsələn, he shows me his photos. Çevirək bu cümləni məçhula. Nə edirik? Burada bir his fotosu çevirək mübtəda yerinə. Mübtəda düşür, tamamlıq fotos keçir mübtəda yerinə. His photos shows. İndiki sadə zamanda da S var sonunda. Məçhulu nə ilə olacaq? Əmizarla. Cəm dediyi are. Show. Fiil üçüncü formada olacaq. Show, show, showed, shown olur. Shown to me. Gördünüz burada to yoxdur, burada qoydum. Niyə? Məçhul xəbərdir. Bütün feillərə aid deyil ha. Bu dediyim bu feillərə aiddir. Ki send, give, the show, do, hand əsas bunlardır. Bu məçhul xəbərlərdən sonra canlı isim ya da əvəzlik gəlirsə to olmalıdır artıq. Belə. Aydındır. Bir də fikir verin. Bu məçhul xəbər məçhul deyil, prosta deyirəm ki he shows göstərir, the photos görürsünüz birinci cansız deyirəm. Sonra canlı deyəndə şu to oldu burada to me. Bu qədər. İndi canlıdan sonra cansız gələndə to, cansızdan sonra canlı gələndə to olmur amma, eləmi? Hə. Əsas məçhullara aidiyyatda saxla ki, məçhul xəbərdən sonra canlı gəlirsə to olur. Bütün məçhullara yox, send give, to be sent, to be given, to be handed, to be shown. Belə. İndi keçmiş sadə zaman past simple. Keçmiş sadənin öz quruluşu necədir? Verb ed. Yəni fiil ya ed qəbul edir. Ya da kökündən dəyişir keçmişdə. Məçhul növü necə olacaq? Was verb plus participle to. Məsələn, he bought a gift for me. O mənə hədiyyə aldı. Çevirək məçhula. Nə edirik? Mübtədə düşür. A gift. Tamamlıq keçir. Fiildən əvvələ mübtədə yerinə. Baxıram xəbərdə a gift mən başladıq. Bought keçmişdi kökündən dəyişib. Məçhulu necə olacaq? Was verb-lə. Tək dediyə was. By, bought, bought. Üçüncü forması da bought-dur. Düşən mübtədanı he-nə haraddıq. By-lə sona. Him olaraq, obyekt olaraq. By him. Hədiyə onun tərəfindən alındı. Belə. İndiki davam edici zaman present continuous. Quruluşu necə olur? Subject plus to be-nin formalarından biri və fiil də ing formasında olur. Məhçul növ quruluşu necə olacaq? Yenə də am is are plus being plus participle to. Yəni, indiki sadədən fərqi nə oldu? Ortada being əlavə elədik. Davam ediciliyini göstərmək üçün. Sonra uşaqlar, deməli, keçmiş davam edici də eyni şəkildədir. Was, were, keçmiş davam edici zaman quruluşu necədir? Past continuous. Was, were, plus, were, ing. Məçhulu necə olacaq? Was, were, plus, being, participle to. Və İkisi də eyni cürdür. Gördünüz əmizarla indiki davamıcı ilə keçmiş davamıcı eyni cürdür. İndi məsələn misal baxaq. She is drinking coffee. O kofi içir. Çevirək bunu məhçula. Nə edirik? Tamamlıq. She düşür. Tamamlıq kofi keçir fiildən əvvələ. Coffee is. Davam edici zamandır. Ortaya being əlavə eləməliyik. Being, drink, drank, drunk. Üçüncü forması drunkdır. She-ni haraddıq by-la sona. By, her. Belə. Keçmiş davamıcı da eyni şəkildədir. Ona görə ona aid misal demirəm.
keçək indi bitmiş zamanı. Present perfect, past perfect. Deməli, indiki bitmiş zamanın quruluşu necə idi? Have has, participle to. Keçmiş bitmiş necədir? Had participle to. Bunlar həm keçmiş bitmiş, həm indiki bitmişin məhçulunda ortaya sadəcə been əlavə edirik. Have been, has been participle to olacaq. Keçmiş bitmişdə də had been participle to. Gördüyünüz kimi bitmiş zamanda olan cümləni məhçula çevirəndə fiil dəyişmir. Çünki bitmiş zamanda fiil onsuz da participle to formasındadır. Yəni onsuz da verb 3 formasındadır. Ona görə olduğu kimi qalır. Məsələn, Jane has done her homework. Jane ev tapşırığını edib. Çevirək bu cümləni məhçula. Necə edirik? Jane düşdü. Fiildən sonraki tamamlıq homework keçir mübtədə yerinə. İndi belə olacaq da əslində. Her homework. Elə bir Jane's yoxdur bunu. Nəzərinizdən qaçırın hələ. Her homework has done. Bitmişdi. Məhçulu necə olacaq? Has been. Ortaya sadəcə been əlavə edəcək. Has been done. İndi belə bir şeydir. Mən burada görsünüz her-in yerinə. Burada her-dür də. Her-in yerinə mən mübtədə yerində olan adı yəlik formada verə bilərəmmi? Jane's homework has been. Deyə bilərəmmi? Deyə bilərəm. Doğrudur. Çünki deyir Jane yəlik əvəzlikləri cümlə daxilində öz deyə tərcümə olunur da. Nə deyəcəkdim? Hə, Jane deyir öz ev tapşırığı idi. Bu tapşırıq onsuz da Jane-indir də. Ona görə bunu yəlik formada homework-ın qabağında verə bilərəm. Jane-in tapşırığı edilib. Başa düşdünüz uşaqlar. Yəlik əvəzinin yerində, mübtədə yerində olan ismi yəlik formada verə bilərəm. Çünki bu, onsuz da buna aiddir. Belə. Bu biraz çaşdırıcı gəldi. Başqa bir nümunə yaza bilərsiniz. Present perfect biraz çaşdırıcı gəldi. Present perfect çaşdırmır. O dediyim present perfect aid deyil bu James məsələsi. Ümumiyyətlə, bütün hamısında ola bilər. İndi o bir zamanda deyərəm buna aid. Misal. Future simple, gələcək sadə zaman. Gələcək sadə zaman quruluşu necədir? Will, shall, plus verb. Bir də keçmişə nəzərən gələcək var, would. Sadəcə burada niyə would yazdım? Eyni cürdür deyə. Will, shall, gələcək sadədir. Would keçmişə nəzərən gələcəkdir. Hər ikisinin də məhçulu necə olacaq? Sadəcə be əlavə edəcək yanına. Will be, shall be, would be, plus participle to. Məsələn, Ted's uncle will meet him. Ted'in dayısı onunla görüşəcək. Dayı burada işarələmişəm. Çevirək məhçula. Burada mübtədə. Məsələn, Jane yəsəfdir. Jane yəsəfdir çünki will be met. Be-si yoxdur. Beyni yəsəfdir. Çünki mübtədə uşaqlar Ted'dir yoxsa uncle'dır. Apostrofdan sonraki isimdir yoxsa əvvəlki isimdir. Əvvəlki. Yox. Apostrofdan sonrakı isim bizim mübtədamız sayılır. Xəbərlə adlaşan olur. Ted'in dayısı görüşəcək. Kim? Dayıdan söhbət gedir. Burada uncle-dır. Yəni, əsas mübtədə budur. Ona görə biz məhçula çevirəndə nə edirdik? Mübtədən atmalıydıq axı. Beydə amma uncle qalıb yerində. Adı cavab. Deyəsiniz, bəs axı burada cümləni məhçula çevirəndə nə edirdik? Tamamlıq, fiildən sonraki tamamlıq. Him keçir mübtədə yerinə. Him də he olaraq keçəcək. Əslində, belə olmalıydı. He will be met by his uncle. Bəs niyə Ted yazılıb? Ted də ola bilər. Niyə? Çünki Ted'in dayısı onunla görüşəcək. Burada elə bir him deyəndə Ted'in özünə nəzərdə tuturdu. Onu kimlə, o deyəndə Ted'dir bu. Ona görə himin yerinə Ted yaza bilərəm. Belə testlərdə qarşınıza çıxa bilər. Başa düşdünüz məni? Belə. Gələcək sadə zamanın bir dənə quruluşu var idi uşaqlar. To be going to plus fail. To be going to-nun məhçulu necə olacaq? To be going to-ya toxunmuruq. Bu yerində qalır. To-dan sonraki feili məhçul edirik. Yanına be qoyuruq, participle to. To be going to participle to. Məsələn, she is going to buy a car next month. O, gələn ay maşın alacaq, almaq niyyətindədir. Çevirək məhçula. Nə edirik? She düşür. Feildən sonraki tamamlıq nədir? A car.
keçir mübtəda yerinə, a car is going to yerində qalır. Bayda üçüncü formada yazdı. Be bought. Be, bayda üçüncü formasında da bought. Şeyini hamısı üçüncü formada olur da müəllim. O da gələcək zamana, keçmiş zamana baxmır, eləmi? Fərqi yoxdur. Məçhul növdə, məçhul növdə fail verb üç formasında olmalıdır. Elə. Bir də belə uşaqlar, məsələn, they are ready to take exam. Baxıram cümlənin xəbərinə. Xəbər yerində fail yoxdur. Əgər cümlənin xəbəri ismi xəbərdirsə, onda biz ona toxunmuruq. To-dan digər feili məsələ məhçul edə bilərik. To-lu feili məhçul edə bilərik. To-lu feili necə məhçul edirik? Mən burada baxın, to-lu feili nə deyirik biz? Məsdər deyirik də. Nəyi, harada yazdım mən bunu? To-lu feil məsdərdir. Məsdəri biz məhçul edə bilərik. Yalnız bir qoyuruq və fail də participle to formasına çevrilir. Məsələn, they are ready to take exam. Baxıram, xəbərə are ready, hazır, sifətdir bu, fail deyil. Biz bu fail məhçula çevirik, to take. Çevirəndə nə etməliyik? Mübtədə düşür. They düşür. To be taken. Nədir? Exam. Keçir mübtədə yerinə. Exam bu öz yerində qalır, xəbərə toxunmuruq. Sadəcə are is-ə çevrilir, çünki exam təkdir. Is ready to be taken. Take, took, taken. Üçüncü forması taken-dir. Mübtədanı haradır? By ilə sona. By them. Belə. Sonra bir də nə deyəcəydim? Modal feillər harda yazmışım? Modal feillər uşaqlar, modal feillərin çevrilməsində deyim. Hə. Modallar hansı modal feilləri tanıyırıq? Must, should, may, might, can, could. Yəni fərqi yoxdur da hansı modal olsun. Have to, has to, had to. Biz keçəcəyik bunları. Bunları keçəcəyik. Bütün modallar məhçulda necə olur? Yanına bir qoyuruq. Fildə participle to formasında olur. Yəni, gələcək zamanın məhçulu kimidir. Məsələn, deyək ki, they have to do the homework in time. Çevirək məhçula. Necə çevirərik? Homework-ı əvvəl ata bilərik. Bəli. They düşür mübtəda. Homework. Tamamlıq nədir? The homework. Keçir mübtəda yerinə. Have been done. Xeyr, have been olmayacaq. Bu have to-dur, modaldır bu. To-lu fiil gəlir. Necə olur? Have to, indi has to olacaq. Niyə? Mübtədə təkdədir deyə. Has to be qoyuruq yanına. Modallarda necə idi? Be qoyuruq. Be. Durun, üçüncü forması nədir? Do. Done olacaq. Has to be done by? By them. By them. Belə. Bir də uşaqlar sual cümlələrinin çevrilməsini keçirəm. Deməli, nümunələr əsasında izah edəcəm. What did you give him? Sən ona nə verdin? Ümumiyyətlə, sual cümlələrinin çevrilməsində biz sual cümləsinin quruluşuna riayət etməliyik. Sual cümləsinin quruluşu necə olur? Sual əvəzliyi, köməkçi feil, mübtəda və xəbər. Yəni, köməkçi feil mübtədadan əvvəl durmalıdır. Buna diqqət edin. Çevirək yenidə cümləni məhçula. Adi sual cümlələrdə adi nəqli cümlə kimi çevrilir. Cümlədə sual əvəzliklərini toxunmur, göz yerində qalır. Sonra, baxıram cümlənin zamanına, did, hansı zamandır, keçmiş. Keçmişi məhçula necə düzəlirdi? Was ya da were. Deməli, burada ya was ya, sonra nə gəlməlidir sual əvəzindən sonra, köməkçi feil. Deməli, ya was ya da were durmalıdır. Cümlədə mübtədə var, you, düşür, tamamlıq. Give-dən sonra tamamlıqdan him keçir fiildən əvvəl. Yəni, tamamlıqla fiil yerini dəyişir.
Him de he olarak geçirdi. Şəxs kimi given, give, gave, given üçüncü formada olur. You-nu aratdıq by-nın sonu. By you. Yəni adi nəqli cümlə kimi çevirelim. Sadəcə köməkçi fiil mübtədə xəbər bu quruluşa diqqət edək. Sonra who cleaned the rooms? Otaqları kim təmizlədi? Əgər who və what-dan sonra birbaşa xəbər gəlirsə, deməli who, what bu sual cümləsinin mübtədasıdır. Çevirək bunu məçula. Əslində biz mübtədalı atırdıq, düzdürmü? Məçula çevirəndə, amma burada bunu ata bilmərik. Sual vəzikləri atılmır, yerində qalır. Sonra nə gəlməlidir? Köməkçi fiil. Cleaned, xəbərə baxıram hansı zamanda keçmiş. Keçmişin məçulu ya da verb ilə olurdu. Ona görə bunlardan biri durmalıdır. Tamamlıqla fiil yerini dəyişir, tamamlıq keçirənə. Buna diqqət edilmişdir. Şey. The rooms. Cleaned elə qaydalı olduğuna görə idi qəbul edəcək məçulda. Və sonda da by. Niyə by qoydum? Əgər who, what sual cümləsində mübtədadırsa, yəni who, what-dan sonra birbaşa xəbər gəlirsə, onu məçula çevirəndə mütləq cümlənin sonunda by olmalıdır. Mütləq cümlənin sonunda by olmalıdır. Əgər cümləyə whom-la da sual verə bilərdik. Whom-la sual versəydim, onda by whom-un qabağında durmalıydı, sonda yox. Çünki belə bir qayda var ki, söz önüsü qarşısında dura bilməz. Sonda durmalıdır. Whom-da isə əksinə. Whom-un söz önüsü öz qarşısında durur. Whom-la başlayan cümlələrin sonunda, sual cümlələrin sonunda söz önü ola bilməz. Onda belə olur. By whom were the rooms cleaned? Və son olaraq da belə bir sual. What did you produce at the factory? Çevirək məçula. Mübtədə düşdü. Bunu yaza bilmərəm burada yerində. What did keçmiş olduğuna görə was. Produce-dən sonraya baxıram ki, tamamlıq çevirim. Yoxdur tamamlıq. At the factory, fabrikdə nəyi istehsal etdin? Harada? Fabrikdə. Bu tamamlıq deyil, yer zərfidir. Yer önə keçə bilməz. Bu öz yerində qalır. Və artıq önə keçirəcəyim tamamlıq olmadığına görə what-dan sonra birbaşa məçul xəbər yazdım. What was produced at the factory? Niyə were yazmadım, was yazdım? Çünki what burada mübtədadır. Bu what-dan sonra birbaşa xəbər gələndə o necə xəbər olmalıdır? Tək xəbər. Bəs by niyə yoxdur? Nə? By niyə yoxdur? What, who what-dan sonra by olur dedi axı. Niyə yoxdur? By belə ola bilərdi İlham. You-nu atdıq da bu cümlənin mübtədasıdır, düzdürmü? Mübtədanı by ilə son atıram. By you. Amma təkcə by dura bilməz sonda. Çünki who, what, what burada mübtəda deyil sual cümləsində. Verilən sual cümləsinin mübtədası olarsa əgər who, what, onu məhçula çevirəndə sonda tək halda by durur. Başa düşdün mü? Aha. Nümunələri keçə bilərik test üstündə. Ha, belə daha yaxşı olar. Uşaqlar, bir şey deyəcəkdim. Bir də ki, bunlara diqqət edin. Bax, bu ipucuya. Was, were, is, are olan cümlədə been ola bilməz. Çünki bunlar onsuz da to be-nin formalarıdır. Məsələn, he was been met safdir. Was varsa been olmur. Bu qədər. İndi keçək nümunələrə. Məsələn, gəlin elə gündəyətdə baxaq. Baxın, mübtədə Tom Sawyer, verilən cümləni deyir məhçula çevir. Mübtədə Tom Sawyer-di, düşür. Artıq Tom Sawyer-lə cümlə başlaya bilməz. Sonra cümlənin xəbərinə baxmalıyım ki, hansı zamandır. Çünki cümləni məhçula çevirəndə zaman dəyişilmir. Has painted, hasn't painted. Hansı zamandır hasn't painted? İndiki bitmiş. İndiki bitmişin məçulunda nə edirdik? Sadəcə ortasına been əlavə edirdik, düzdür mü? Have been, has been participled olacaq. Baxaq görək, harada zaman dəyişilib. Adı hadn't been-di. Had been, bu keçmiş bitmişdi, zaman dəyişilib. Burada was-du, zaman dəyişilib. Sonra, baxın, verilən cümlə inkarda da hasn't deyir. Verilən cümlə inkardırsa, məçulu da inkar olmalıdır. Yəni, dəyişməməlidir bu. Ona görə biz yeni atırıq, çünki burada ümumiyyətlə inkarlıq yoxdur. Qaldıq B ilə D-nin arasında.
Baxıram, B-də də səhv nədir? Məhçul quruluşu yoxdur. Çünki been olmalıydı burada. Hasn't been painted. Ona görə cavab nədir? D variantı. Sonra, məsələn, baxaq 102-yə. İndi burada sizcə hansı cavab olar? Siz fikir söyləyin. Sonra mən izah edim. B bende. Uşaqlar. A olar mənimlə. B variantı mənimlə. B. Nə A-dı, nə də B-di. D variantı. Baxın, A sağ ol, D variantıdır. Deyir ki, niyə? Left. Hansı zamandır left? Keçmiş. Keçmiş. Keçmişin məhçulu necə olur? Had. Hayır, was left. Sən burada had görürsən cümlədə. Had left deyirsən, ya have left deyir, has left deyir. Sən cümlədə had, have, has, will, shall, would görmürsənsə, onun məhçulunda da köməkçi fiilləri işlədə bilməzsən. Aydındır. Left sadə keçmişdir. Sadə keçmişin məhçulu was were ilə olur. Ona görə harda zaman dəyişilib? Had been, burada has been, burada have been, qalır say ilə de. C-də də səhv odur ki, Jane, cümlənin mübtədası Jane-dir. Mübtədanı atırıq axı məhçula çevirəndə. Burada Jane olduğu kimi qalıb. Jane was left deyir, səhvdir. Deyəsən ki, bəs D-də Jane niyə qalıb? Mən Jane's görsünüz, burada suitcases-in qabağındadır. Məhçula çevirəndə nə edirdik? Tamamlıq, suitcases, keçir əvvələ. Qarşısında da görsünüz tamamlığını. Her var, onun çamadanları. Bu çamadanlar onsuz da Jane-in də. Bayaq dediyim misaldır, bax. Mən yəlik əvəzinin yerində Jane-i yəlik formada yazdım. Jane öz çamadanlarını qoyub gedib deyir. Bu olsa Jane'in çamadanlarıdır. Jane'in çamadanları tək qoyulub gedilib deyə bilərik də. Başa düşdünüz? Belə. İndi uşaqlar. Bir dəqiqə. 16-dakinə baxın. 103-ə. Sizə 103-də hansı cavab olar? C variantı. Baxım. Hə deyəsən. Düzdür. A niyə səhvdir? Kim dedi cavabı? Fidan sən? Ben. Aha, A niyə səhvdir Fidan? Yəni, Freda özü eləyib də orada məhçul növü yoxdur. Cümləli məhçula çevirəndə mübtəda düşməli idi. Burada Freda qalıb yerində. Bəs B-də səhv nədir? Was painting hansı zamandı? Davam edəndə. Keçmiş davam edəcək. Keçmiş davam edəcək zaman məhçulunda nə olmalı idi? Necə olurdu? Being, yəni. Bəli. Was being painted. Being yoxdur. D-də səhv nədir? Burada was-dur. Burada amma izdir. Zamanı dəyişib. Keçmiş davam edici, amma burada indiki zamanda verib. Ona görə qaldı sen. 107-yə də baxaq. Necə? Y variantı. Amma fikrin desin də, bir dənə Fidan danışır elə bil. Uşaqlar. Fidan. B variantı məncə. D? Yoxsa C variantı. C. Biz estik deyir orada, onun tərsinə. Bəli. Cümləli məhçula çevirəndə tamamlıq fiildən əvvələ keçir. Boy düşdü. Tamamlıq burada a circle-dır. A circle. Stick cümlənin sonunda duran söz. Onu mübtəda yerinə qoya bilmərik. Deyir, qumun üzərində, qumda çubuqla dairə çəkdi balaca oğlan. Nəyi çəkdi dairəni? Ona görə stick-lə başlayanları atırıq. B və C qalır. D
Through da keçmiş zaman olduğuna görə keçmişin məçhulu nə ilə olmalıdır? Was ya da were ilə. Amma B-də izdi. Zamanı dəyişib, ona görə C-di. Bu nəqli cümlələrin çevrilməsi. İndi şey, baxaq. Məçhul sual cümlələrin çevrilməsi. Baxın, belə tipdə düşə bilər bizə. 8-ci testdə diqqət edək. Belə tipli testlərdə sual verir, bir cavabı məçhulda ver. Cavabı məçhulda ver. Çevirək bunu məçhula. What do they export to this country? Zamana diqqət edin birinci növbədə. Do. Hansı zamandır? Do dazla sual verirsə hansı zamandır? Sadə. İndiki sadən də məçhulu necə düzəlir? Is. Is are-la. Aha. B-də has been-di. C-də was-du. Zamanı dəyişib. Cümlənin mübtədası nədir? They. Məçhula çevirəndə mübtəda düşür axı. D-də Z-yi saxlayıb yerində. Ayna Y qaldı. İndi sizcə hansı olar? Y var. Y? Ben. Niyə bir yerə A olmadı? Tamamlıq feldən əvvələ keçməli idi. Düzdür? To this country. Country burada tamamlıq deyil amma. Yer bildirən sözdür. Çünki deyir siz onlar bu ölkəyə nəyi ixrac edirlər? Nəyi? Elə what burada özü tamamlıq. Yəni haraya bu ölkəyə? Ona görə bu tamamlıq olmadığına görə mübtəda yerinə qoya bilmərik. Anlatırıq, qalır ye. Neft, cavab verirəm ki, bu ölkəyə neft ixrac edilir. Belə. Məsələn, 17, bu tipli 17-yə də baxaq. Sizcə indi 17-də hansı cavab olar? Avant. Nurlan səncə nə olacaq? Aa, Nurlan dərsdə deyil. Nurlan dərsdədir. Nurlan səncə hansı cavab olacaq? Müəllim, mən dərs oxumadan deyən mələmiyəm. Deyə bən başa salıram, başa düşmürsən. Oxuyanda daha aydın başa düşürəm. İbrahim səncə hansı olar? Səndə də səs yox. Fidal, nə dedin sən? Yadımdan çıxdı. Avarlandı. Baxın, düzdür. Baxın, mübtəda Z-di. Atmalıyıq bunu. B-də və C-də mübtədanı saxlayıb. Did, keçmiş sadə zamandı. Keçmiş sadə zamanı məhçulu da was were-lə olur. Y-də was were yoxdur. Tuk, sadəcə tuk verib. Aynan D qaldı. D-də də səhv. O da ki, fikir verin, biz mübtədanı hara atırdıq? Bayla sona. Amma burada Z-mi sonda qoyub, amma qabağında bay yoxdur. O baylara diqqət edin. Ona görə D səhvdə qalır A variantı. Belə. İndi məsələn 29-cu testə baxaq. Çevirək bunu məhçula. Birinci həmişə zamana diqqət edirəm ki, did keçmişdir. Keçmişi məhçulu was were ilə olur. Hamısında was were var. Sonra baxıram, mübtəda nədir? Biz. Arılar düşür. Harada biz saxlayıb yerində? C-də. Cümlənin məhçula çevirəndə mübtədə düşür. Tamamlıq, feildən sonraki tamamlıq. Keçir feildən əvvəli. Yəni, the bear attack yerini dəyişməlidir. Görək, harada dəyişməyib? Y-də. Attack the bear. Əvvələ keçirtməyib. D-də səhv nədir? Was been. Was, were, is, are olan cümlədə been ola bilməz. Qaldı A və B. B-də də söz sırası pozulub. Why, sonra was, köməkçi fiil, sonra mübtədə, sonra xəbər. Ona görə geriyə qaldı A variantı. Sonra, məsələn, indi bu tiplisinə baxaq. Baxaq 32-yə. 32-də. Who ordered, kim sifariş verdi gülləri? Who-dan sonra görürsünüz, birbaşa xəbər gəlib. Who artıq bu cümlənin mübtədasıdır. Kim sifariş verdi? Çevirək məhçula, ordered keçmişdir. Keçmişin məhçulu was were-lə olur. Hamısında da was were var. Tamamlıq hara keçməlidir flowers? Fiildən əvvələ. Bunlar yerini dəyişməlidir. Baxıram, görürüm, harada dəyişməyib. B-də. Order the flowers. Yerini dəyişməyib. Y-də də dəyişməyib. Flowers əvvələ keçirtməyib.
Dedi söz sırası pozulub. Who were the flowers? Köməkçi fiil sonra mübtədə sonra xəbər olmalıdır. C-də been var. Was were olan, is are olan cümlədə been olmur. Been sadəcə nədən sonra olur? Have been, has been, had been. Bitmiş zamanlarda olur sadəcə. Belə. Başa düşdünüz uşaqlar dərsi. Bir dənə də məsələn, daha çoxsunu da keçmişdi. Eyni cürdür. Bir dənə də 65-ə baxaq. 65-də nə olar sizcə? Hansı cavab olar uşaqlar? Hamınız fikir bizim. Məlim T bəndə olar. D yoxsa C? Mən D deyirəm. Are the flowers watered by ice? Sağ ol, düzdür İlham. Çünki waters indiki zamanda da S var sonunda. İndiki zamanda... Verənin beyni ona görə çıxırıq. Ay sağ ol, zamanı dəyişib. Əmizar olmalıydı. Tamamlıq ara keçir, fiildən əvvələ. A-da keçirtməyib. Water the flowers yerində qalıb. C-də də keçirtməyib. Y-də də səhv nədir? Are the flowers. Məhkifə sonra mübtədə olmalıydı. Qədər. Aydın oldu, məhçul növ. Ayda, bunu niyə şey elədim? İndi... So do I need the dua ilə bağlı suallarınızı verin. Səhviniz var mı? Uşaqlar, so do I need the dua ilə bağlı səhviniz var mı? Məndə var idi, sadəcə o kağızı itirmişəm deyə. 60-dan sonra da idi məndə. Hə, Nurlan, İbrahim. 72 məndə, 72. 72-də var. Məndə səhv yox deməlim. Nurlan, səndə yoxdur? Xeyr. Aferin. Bu asandı. İndi Saudaniyazı dua ilə bağlı gələn dərs işlətmək istəyirəm. Şey, quiz. Next moving to London. Apostrof S-dən sonra ayıncılı fiil gələrsə, bu nəyin qısalmışıdır? İbrahim, sən sualıydı deyəsən, hə? Is wasn't. Wasn't. Onda həzə atırıq. Dörddə də həzə atırıq. Qalır ki, üç. Aydındır. Aydındır, aydındır. Var səhvin başqa? 79-u yazmamışım, deyəsən. Who has to inform them? Çevirək məhçula. Has to. Bu siz nədir uşaqlar? Belə test ola bilər düşünün. Sualı hansı zamanda verirsə, yaxud hansı modalda verirsə, o zamanda da cavab verməlidir. İndi burada has to do. Have to. Dediyib, have-in, has-in, had-in sualı inkarı nə zaman özüyünə yaranırdı? Nə gəl sözündən sonra? İdi. Fail. O kökündən dəyişən fiil ya da idili fiil gəlsə. Amma tuğlu fiil, isim əvəzlik gələndə o əsas fiildir. Bu zaman sualın nəyinə yaradırıq sualın karını cavab? Do, did, doesn't. Do, does, did. Deməli, have to olsa do, has to olsa does, had to do olsa did olur. Ona görə had atdıq, has to tutsa does, do, does olmalıdır da. Has atırıq, have atırıq, did də keçmişdə axı. Did, had to olsaydı olardı. Geriyə qalır nə? Be. Bill, does. Aydındır. Okey, sonra başqa? Əştad da ye olacaq ona görə. Ay, sağ ol. B yox, C. Əştad da C ola bilər. Baxın, cümlə təsdiqdir deyə. Qısa cavablarda necə idi uşaqlar? Təsdiqə, təsdiq. Təsdiq cümlələrdən sonra hansı? Batonda inkar olur, sual oldu. Təsdiq cümlələrdən sonra hansı köməkçi fiillərdən istifadə edirdik? Also, no, to also, either. To also, either, yox. To also. Yox, either inkardan. So, to also. İnkar cümlədən sonra hansı köməkçi fiillərdən istifadə edirdik? Neither ilə neither. Neither, either, bir də nor. Nor. Təsdiqə təsdiq, inkarı da inkar olurdu. Düzdürmü? Təzad yalnız nə zaman olurdu? Yəni, təsdiqdən nə zaman inkar, yaxud inkardan sonra nə zaman təsdiq ola bilər? Bat olandı.
bat olanda, bəli, təsdiq edəndən sonra bat varsa, batdan sonra inkar, inkardan sonra bat varsa, batdan sonra təsdiq. Bir halda da təzad olurdu. Nə zaman? Virgül qoyub sual verərsə təzad olurdu. Nöqtə olanda eyni qalır, virgül də ayrı. Ya, ay sağ ol. Nöqtə qoyub sual verəndə təsdiqə təsdiq, inkara inkardır. Hə, indi təsdiq dediyi cümlə nəyi zor atırıq? Don't atırıq. Batdan sonra inkar olmalıydı, çünki təzaddır. Hə, eyzor da inkar da olur. Qaldı, cədürs. Başqa sualımız var, İbrahim. 106-nı səhv yazmışam. Pakizə yazmamsan, Pakizə, Billurə. Xeyr, müəllimə, mən təsdiq işləyə bilməmişəm. Çətin gəldi, yoxsa işləməmisən? Pakizə. Yox, baxmamışam, baxmamışam. Hə, ümumiyyətlə... Hə, 106-da baxıram birinci cümlə. Bu testləri işləndə nə edirdik? Verilən cümlənin təsdiq və inkar olmasına baxırıq. Verilən cümlə inkardır, no more var. İnkar cümlədən sonra so-nu, to-nu, also-nu atırıq. Çünki bunlar təsdiqdən sonra gəlir. A-da so var, B-də so var, Y-də to var, D-də də səhv nədir? Cümlənin sonunda either varsa o cümlə necə olmalıdır? İnkar. Nick doesn't either deməliydi. Ona görə C-dir. Həm də, verilən cümlənin xəbəri hansı zamandadırsa, burada o zamanın köməkçi feyli olur, düzdürmü? Met keçmişdirsə, keçmişdə axı, onda did olmalıdır burada. Nick didn't either. Aydındır? Bəli, bəli, bir dənə onu görməmişdim, onu görə səhv yazmışam. Sonra? Bir də 130. As good at learning languages. Deməli, apostrof S. Burada nəyin qısalmışıdır? Birinci onu soruşum. Good. Sifət gəlirsə, izin ya da was-ın qısalmışıdır. Is good at learning ya da was good. Belə edək, birinci cümlə təsdiqdir deyə inkarları ataq. Either, neither, nor. Dörddə either var, getdi. Sonra həzin qısalmışı deyil də dedik bu izin üçü də atanda y qalırdı. Bəli, 1-2-5 qaldı, vəsə. Sonra qutardı, vəsə ayrı bu. Digər uşaqlarda yoxdur səhv. Okey. Onda dinləmə eləyək bir dənə. Ənənəvi dərslərdə bunu yadımdan çıxartmışam, yenə yenəmişəm. Axırı vaxtdır. Onlarla paralel gedirəm sizlə. İndi yadımdan çıxıb ki, hansı quiz işlətmişəm. Baxın, biz blues, jazz, country, western music, olimpik oyunları işlədik biz. İşləmişik bəli. İşləmişik. Aha, orange, portağal işləmişik. Some orange deyir, bəziləri are thin skin and some orange are thick skin. Hə, soyulur, soyulmur, belə bir şey. Aha, rice işləmişdir, sailing, boxing. Boxu da işləmişdir, Thai boxing. Bəli, bəli. Aydın, metric system, metric system bəs, deyirsən bunu yox, kilos. Onu keçən işlədik. Hə? Hansı idarlı işlətmədiyim mənim onda? Work clothes, casual clothes var idi. Gündəlik paltarlar, polis giyinir. Onu da işləmişik. İşləmişik, ofis paltarlarına. Yaxşı, başqa bir şeydir. Təmiz fərqli bir dinləmə elətdirəm indi sizə. British accent. Britaniyalı danışacaq. Bu mənim xam var. 2019-da saldılardı, yox. 2019-un qəbulunda salmışdılardı, iki dəfə dinləməli. Onda ilk hazırladığım dinləmə olub, bilmirdik ki, necə düşəcək, nə düşəcək. Maraqlı bir dinləmə hazırlamışam. Mənim, mən özür istəyirəm. Ümumiyyətlə, imtihanı Britaniya aksenti ilə listini düşə bilir. Elə əsas elə sallar. Mən bir şey var ağlımda, indən sonra bəlkə elə elətdirdim bu tanə. İndi gələn dərsdən demin dinləmələrini elətdirəcəm, onlar çətindir. İndi daha doğrusu gələn dərs bir dənə də bu tipli olacaq, Britaniya aksentli.
Britaniya aksenti düşə bilərik. İşləyə sizdə qəbul oluşanları. Qəbul oluşan testləri işlədəcəm sizə. Bu niyə belə oldu? Bazılaşdırın da mənim yazdığım şrifti. Rega. Ona qarışdı ya. Ha, bilirəm gözdən. O aralıqları mən çox şey eləmişdim. Böyüdürəm bir damcı. Vəsio. Bir də soruşur ki, what is the painter's nationality? Nationality. İtalya diyorum öncə, elə qeydi bir. Dinləməmiş. İlham, birincisi bilməsə, ikincisi neysə də biləndə sakit. Misal üçün. Amma bəlim bir dəfə deyim də, düzdür yoxsa yox? Bilmirəm, yox. Bir dəqiqə, hər rəssam italyalıdır ki, nədaxdı ki? Yox, milli deyir yəni, məncə milliyyəti deyirik, rəssamın milliyyətini soruşur. Hə, bir dənə rəssamın. Səsləndirəyim. Səsi paylaşam. Görüntü getdi. Bilirəm, özüm şeylə. İndi gəldi. Görün, səs gələcək. Bir keçən dəfə də problem olmuşdu, səs problemi. Ha, gəldi indi, görüntü. 1.8 Səs gəldi, uşaqlar. 1.8 Okay, now the painting we are looking at now is by the French painter Toulouse-Lautrec. The painting is called At the Moulin Rouge. As you probably know, the Moulin Rouge is a nightclub in Paris. Maybe some of you remember the film Moulin Rouge? In the 19th century, the nightclub was very famous for its beautiful dancers and singers. Toulouse-Lautrec did a lot of paintings and posters of the Moulin Rouge. He especially loved painting the dancers, and in these paintings, he sometimes included his friends too. In the middle of the picture, there are five people who are sitting at a table having a drink. The woman who's wearing a hat is a dancer. Her name is La Macarona. And the man sitting next to her on the left is a friend of Toulouse-Lautrec. He was a photographer. On the right, here, there's a woman with fair hair, blue eyes, and very red lips. Her face looks very white. That's another famous dancer called Jane Avril. At the back of the picture, on the right, there are two women who are standing together. One of them is touching her hair. That's La Goulou, and she was one of the most famous singers at the Moulin Rouge at that time. Now, this is very interesting. If you look carefully to the left of the two women, there are two men walking out of the nightclub. One of them is very tall and the other one is very short. The very tall man is Toulouse-Lautrec's cousin, Gabriel. And the other man is Toulouse-Lautrec himself. Toulouse-Lautrec was only 1 meter 50 centimeters tall. He had very short legs and couldn't walk very well. Some people think that this is why he loved painting the dancers of the Moulin Rouge, because they all had beautiful long legs. So if you'd like to follow me, we'll be moving into another room now.
Yaza bildiniz uşaqlar? Bəli, heç nə başa düşmədim. Bəli. Çox asan idi əslində. Bəli. Səsləndirim ikinci dəfə. İkisini eşitdim, amma qalanları eşitmədim. Sadə mətindir, cavablar da sadə. Prosta eşitmək olmur. Mətin sərt çətin gələ bilər eşitdiyin, amma ki suallar asandır. Suallar asandır, amma harada deyir, eşitmək olmur, axı müəllim. Fikir yayındırır. Səsləndirirəm bir də qulaq as. 1.8 Okay, now the painting we are looking at now is by the French painter Toulouse-Lautrec. The painting is called At the Moulin Rouge. As you probably know, the Moulin Rouge is a nightclub in Paris. Maybe some of you remember the film Moulin Rouge? In the 19th century, the nightclub was very famous for its beautiful dancers and singers. Toulouse-Lautrec did a lot of paintings and posters of the Moulin Rouge. He especially loved painting the dancers, and in these paintings, he sometimes included his friends too. In the middle of the picture, there are five people who are sitting at a table having a drink. The woman who's wearing a hat is a dancer. Her name is La Macarona. And the man sitting next to her on the left is a friend of Toulouse-Lautrec. He was a photographer. On the right, here, there's a woman with fair hair, blue eyes and very red lips. Her face looks very white. That's another famous dancer called Jane Avril. At the back of the picture, on the right, there are two women who are standing together. One of them is touching her hair. That's La Goulou, and she was one of the most famous singers at the Moulin Rouge at that time. Now, this is very interesting. If you look carefully to the left of the two women, there are two men walking out of the nightclub. One of them is very tall and the other one is very short. The very tall man is Toulouse-Lautrec's cousin, Gabriel. And the other man is Toulouse-Lautrec himself. Toulouse-Lautrec was only 1 meter 50 centimeters tall. He had very short legs and couldn't walk very well. Some people think that this is why he loved painting the dancers of the Moulin Rouge, because they all had beautiful long legs. So if you'd like to follow me, we'll be moving into another room now. Bela. Yazdı ama. Bir dakika yazdım. Aha, mənim yazdım. Deməli, cavab 1D, 2Y, 3B, 4D, 5C. Üç düz. Hamısı düz olan oldu. Bəli. Mən ikini səhv yazmışam, bir də dördü. Burada izah olunan seçmə yoxdur, yəni sual cavab kimi deyil. Dördü isə eşitmədim axı mən. Dördü harda dedi ya bu? Dedi, fair hair and blue eyes dedi. Ham deməsə sual yaza bilərik, İlham. Mən very tall yazmışdım. Yox, yəni bu izah olunan choose a correct variant, elə cümlələr vermir ki, biz onu seçək, bu burada bu buna görə səhvdir deyə, sual cavabdır deyə. Burada izah olmazı bir şey yoxdur. Uşaqlar, indi keçən dəfə atdığım quiz var. O çox vacibdir. Onun davamını bir dənə yazın indi 15 dənə. Sonra bir də o keçən dəfədən sözlər qalmışdı. Onları elə bir ekrana verib soruşacağım. Səhvlərinizə baxmamışdı. Onunsa səhv deyəndə şeydir. Sözlərini soruşacağım, tərcümələrini. Keçən dəfəki quiz bir dəqiqə. Təzədən bir də atım ki, tutaq ki. Hansıydı bu? Yəni, tens formusu deyirsiniz. Aha.
Qrupa baxın. 15-ə qədər yazmışdıq, ha, yoxsa ona qədər? 15. Aha, indi qalan 15-ini də yazın, yoxlayaq. 15 dənəsinə 10 dəqiqə maksimum bəsdir də, hə? 10 dəqiqə, 12 dəqiqə, ya da maksimum 15 dəqiqə. Başlayın tez onu yazmağa, sonra yoxlayaq, bir də sözləri soruşum, vəsə. Növbət dərsə, so do I, necə do I-dən edəcəm test, sınav. Belə. Mənim sözlər hardan hara vermişdiniz? Sənə də atım, qoy İlham da oradan. Testi işləmişəm onusda, tense formsda var idim. Heç nə, sözlərə, şey, mən siz işləmişsiniz o sözləri. Yox, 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 işləmişdiniz, amma sözləri soruşa bilməmişdim, deyəsən. Bizdən soruşmuşdunuz. Sən bu yox idin. Siz dəfəsində yox idim, ha. Yaxşı, başlayın.